Salam izleyiciler, bugün ideal şəkildə ən xırda detallarına kimi yenidən yaradılmış Sibris 3D modelinin timsalında sizi onun layihələrlə tanış etmək istəyirik. Burada siz təmirli və ya təmirsiz, hətta açar təslim mənzili ala bilərsiniz. Lighthouse, Grand Hotel kimi layihələrdə mənzili hazır təmirlərdə edirsiniz. Sadəcə olaraq mebellərdə edib premium layihədə yaşamaqdan həz almalısınız. Tezliklə ekskluziv yeni Skyline layihəsində dəbdəbəli təmirli mənzillərin satışı başlanacaq. Vaxtını evin təmir edilməsinə sərf etmək istəməyən və ya edə bilməyənlər üçün biz White Hotel və White Villas'da tam təmirli və mebelli mənzillər təklif edirik. Biz Palazzo de la Luna və Palazzo del Sol kimi layihələrdə, həmçin Park Residence'da təmirsiz mənzillər təklif edirdik. Hal-hazırda bu layihələrdə bütün mənzillər satılıb və indi Polo Residence satışdadır. Burada mənzillər təmirsiz təhvil verilir. Bu layihələri təqdim etməkdə məqsədimiz evinizi istədiyiniz tərz və dizaynda təmir edib yaşamağınızdır. Məhfili sevənlər üçün biz kateclər və ya şəxsi villalar təklif edirik. Onları da təmirsiz ala bilərsiniz. Sibrizdə apart otel sistemi mövcuddur, hansı ki sizə mənzilinizi icarəyə vermək və illik 8%-dən pasiv gəlir əldə etməyə imkan verir. Gördüyünüz kimi Sibris müxtəlif növ və ölçülərdə daşınmaz əmlak təklif edir. Həqiqətən, hər kəs həyal etdiyi evi burada tapa bilər.